Bakıda keçirilən Ümumdünya Mədəniyyət Arası Dialog Forumunun iştirakçılarının azad olunmuş ərazilərə səfəri davam edir. Bu dəfə qonaqlar Ağdamda minaların və partlamamış hərbi sursatların mədəni mülkiyyətə təsiri mövzusunda xüsusi sessiyaya qatılıblar. Sessiyada Maltanın UNESCO üzrə Milli Komissiyasının sədri Raymond Bondin bildirib ki, Azərbaycan çox böyük tarixə malikdir. Qarabağ regionunda mədəni nümunələrin dağıdılması bəşəriyyətə qarşı cinayətdir. Ağdam, Füzuli və Xocavənd rayonlarında Prezidentin xüsusi nümayəndəsinin müavini Bəşir Hacıyev isə qeyd edib ki, 2026-cı ilin sonuna dək Ağdamın Xıdırlı kəndində 719, Sarıcalı kəndində 203, Kəngərli kəndində isə 292 evin tikintisinin başa çatdırılması nəzərdə tutulur.